Sintaktik təhlil baxımından uyğunlaşdırın. Bir cür düşünülə bilən, iki cür düşünülə bilən, üç cür, dörd cür düşünülə bilən. Başlayaq birinci cümlədən. Nadir tapıntılarla fəxr edirdi. Ən rahat cümlə bu idi bəlkə də. Nadir sözünü həm mübtəda kimi düşünmək olar, həm də təyin kimi. Deməli, bunu yazırıq Roma rəqəmi ilə olan ikincinin qarşısına, yəni iki cür düşünülə bilənin qarşısına. Sakit okeanda balıq tuturduq. Bunu üç cür düşünmək olar. Necə? Birincisi, sakit okeanı mürəkkəb ad kimi götürsək, sakit okeanda olacaq yer zərfliyi, ikisi birlikdə. Sakit sözünü təyin kimi də götürmək olar. Yəni, sakit okean deyil, başqa bir okeandır, məsələn, Hind okeanı və yaxud da Atlantik okeanı. Amma okean bugün dalğalı deyil, sakitdir. Sakit okeanda balıq tuturduq. Təyin olacaq o zaman sakit sözü. Sonra cavablar arasında belə bir veriş gördüm ki, sakit adam adı kimi olsun. Adam adı kimi ola bilməz. Çünki feilin sonuna baxın, tuturduq. Sakit sözü əgər mübtəda olsa, tuturdu olmalıydı. Deməli, bu versiya mümkün deyil. Bir də sakit, okeanda balıq tuturduq. Belə cavablar da gəlirdi. Bu da mümkün deyil, çünki o zaman sakit sözündən sonra virgül olmalıydı. Virgül yoxdur. Şərtdə də belə bir söz yoxdur ki, virgüllər qəsdən buraxılmışdır. Bəs üçüncü necə düşünmək olar bunu? Sakit sözünü zərflik kimi, okeanda sözündə zərflik kimi, ayrı-ayrı zərfliklər kimi. Deyə bilərsiniz ki, tuturduq sözünə aiddirsə bu zərflik necə qabağda gəlib? Olur belə hallar. Məsələn, güclü qar yağırdı nümunəsində. Görürüz ki, güclü söz əslində yağırdı sözünə aiddir, amma qar sözündən qabaq gəlib. Hansı situasiyada işlənə bilər? Məsələn, deyirlər ki, bizə dünən niyə orada hara qışqırıq salmışdınız, nə səs güyü idi? Biz də deyirik ki, xeyr, heç səs salmamışıq. Sakit okeanda balıq tuturduq. Yəni, sakitcə mənasında. Bu cür, üç cür düşünmək olar. Keçək üçüncüyə. Samirə müəllimə nağıl danışırdı. Samirə müəllimə. Buranı iki cür düşünmək olar. Burası məlumdur. Ola bilər, müəllimənin adı Samirədir. Ola bilər ki, Samirə şagirddir. O zaman Samir olacaq mübtədə. Müəllimə olacaq tamamlıq. Deməli, burasını iki cür düşündük. Nağıl danışırdı. Bu hissəni də iki cür düşünmək olar. 1. Məsələn, Yetim İbrahimin nağılını danışırdı. Bu zaman nağıl sözü olacaq tamamlıq, danışır olacaq xəbər. Bir də var, nağıl danışırdı frazoloji birləşmə kimi. Frazoloji birləşmə kimi necə ola bilər nağıl danışmaq? Kimsə mənasız bəhanələr gətirəndə, çox uzun danışanda mənasız deyilək ki, nə nağıl danışırsan. Bu zaman frazoloji birləşmə olarsa, o bir yerdə götürüləcək. Deməli, ilk iki sözdə iki cür düşünə bilərik, sonraki iki sözdə iki cür düşünə bilərik, cəmi dörd cür düşünə bilərik. Deməli, üçü yazırıq, dörd cür düşünə bilərin qabağına. Prokuror qohumunu məhkəməyə çağırdı. Bu cümləni üç cür düşünmək olar. Necə? Ən rahatından başlayaq. Prokuror mübtəda, qohumunu tamamlıq. İkinci, prokuror söz olacaq təyin. Yəni, adamın bir neçə qohumu var, bir neçə vəzifədə işləyən və yaxud da bir neçə peşə sahibi olan. Prokuror qohumu var, müəllim qohumu var, usta qohumu var, sürücü qohumu var və prokuror qohumunu çağırdı məhkəməyə. Hansı qohumunu? Prokuror qohumunu. Bir də prokuror qohumu ola bilər ikinci növ təyin söz birləşməsi kimi. Məsələn, orada dayanan insanlardan biri prokuror qohumudur, biri kiminsə dostudur, belə sinifləndirə bilərik. Deyək ki, o prokuror qohumunu məhkəməyə çağırdı. Yəni, prokuror qohumu ikisi bir yerdə tamamlıq kimi. Keçək 5-ə. Əqrəb irəlilədikcə həyəcanım artırdı. Əqrəb sözünü iki cür düşünmək olar mənasına görə, amma iki cür düşünsək də cümlənin sintaktik təhlili bir formada olacaq. Əqrəb irəlilədikcə.
Burası olacak zaman zərfliyi. Yəni, başqa bir sintaktik təhlil sxemi yoxdur bu cümlənin. Ona görə 5-i yazırıq bir cür düşünülə bilərin qabağına.